Ağaclar nə vaxt əhənglənir? Neçə dəfə əhənglənir? Niyə əhənglənir və əhəngin faydası haqqında bu videoda danışmaq istəyirəm. Əgər sizə maraqlıdırsa, kanalı dəyişməyin, ekrana, monitora bir balaca yaxın oturun, səsi artırın, başlayaq. Salam bağbanlar və bağ həvəskarları, hər birinizi salamlayıram. Qəşəng günəşli bir gündür. Nəhayət ki, mən də vaxt tapa bildim, günəşli hava tapa bildim ki, ağacımı əhəngləyə bilim. Sizə bunu bir neçə videomda göstərmişəm. Artıq istifadə etmək qərarına gəldim, çünki günəşli havada bir neçə gündə belə olacaq. Əhəngdir, göstərmişdim sizə, demişdim əgər əhəng hazırlaya bilmirsinizsə, həvəsiniz yoxdursa, bundan alıb istifadə edə bilərsiniz. Belə bir qatı qaymaq formasında, xama formasında bir məhluldur. Yox, özünüz istifadə alıb düzəltmək istəyirsinizsə, o zaman mağazalardan sönmüş əhəngi alıb, içinə su qatıb, qatı xama formasına salıb, əlavə ağaclarınıza vura bilərsiniz. İndi suallara keçək. Əhəng neçə dəfə vurulur? Gəlin elə başlayaq, əhəng niyə vurulur? Deməli, əhəng hal-hazırda gördüyünüz kimi günəşli bir havadır. Dayanmışam, günəş yandırır, üzümü yandırır. Eyni şey, istər yaz günəşi olsun, istər yay günəşi olsun, ağacın qabığını yandırır. Əhəng ağ olduğuna görə, ağ rəngdə bilirsiniz, günəş şüasını əks etdirdiyi üçün, itələdiyi üçün ağacın gövdəsində günəş yanıqlarının qabağını alır. Bu, yaz və yaydakı. Bəs qışda da vurulur. Qışda əhəng neyniyir? Qışda bu Abşeron və mərkəzi Aran zonasına aid deyil. Ən çox dağlıq zona, şaxtalı zonalara aiddir. Çünki qış günəşi, biri videoların birində yazmışdı ki, qışda günəş çıxır. Qışda günəş çıxmır ki. Qışda çıxan günəş dağlıq zonalarda havanın temperaturunu artırır və loru dildə desək, ağacın gövdəsində olan şirəni maye halına keçirir. Gecə şaxta düşəndə gövdədə olan şirə maye halından buz halına keçir və bilirsiniz, maye buza çevrildikdə şişir. Şişəndə ağacın gövdəsində başlayır çatlar əmələ gəlməyə. Ona görə qışda vurulan əhəng bu funksiyanı yönetirir. Gecə-gündüz temperatur fərqindən ağacın gövdəsində çatlamaların qarşısını almaq üçün. Növbəti səbəb, əhəng funqusitdir. Əhəngin tərkibinə əlavə funqusit də qatırlar və yaxud da elə bunun içində hazır funqusit var. Məsələn, mən adi əhəng düzəldirəmsə, içinə biraz bordo da əlavə eləyirəm, göydaş əlavə eləyirəm ki, rəngi biraz sarımtıl yox, daha açıq ağ rəngi olsun, maviyə çalar rəngdə bir ağ rəngi olsun. Funqusit ağacın gövdəsində gizlənmiş, qışlamaq istəyən göbələk xəstəliklərinin sporlarını məhv etməyə kömək edir. Bu oldu, niyə əhəng vurulur? İndi deyək, artıq dedim, yenə də təkrarlayım, əhəng 3 dəfə vurulur. Bir, payızda, qış boyu, dediyim kimi, günəş çıxır dağlıq zonalarda, şaxtalı zonalarda, temperatur fərqindən ağacın gövdəsində çat əmələ gəlməsin, yazda, indilərdə vurulur, bir də yayın ortasında vurulur. 3 dəfə. Əgər əhənginiz yaxşı deyilsə, içinə tutam ki, yağlı süd əlavə eləməmisinizsə və yaxud da PV yapışdırıcısı əlavə eləməmisinizsə, əhənginiz tökülübsə, o zaman yayda bir dəfə də vurursunuz, yəni il ərzində minimum 3 dəfə vurursunuz. Maksimum 4 dəfə vurursunuz. Deməli, səbəbini dedim, nə qədər vurulur, neçə dəfə vurulur, onu da dedim, bəs ağaca əhəng necə vurulur? Biz normalda görmüşük ki, ağacı əhəngləyəndə bura qədər əhəngləyirlər. Yox, ora qədər əhənglənmir. Ağac mütləq şəkildə gəldi, şaxələndi, şaxələndən sonra minimum bu hissəyə qədər ağac əhənglənməlidir. Bunun bir səbəbi var. Səbəbi də ondan ibarətdir ki, əgər ağacınızı qışda don vursa, buradan aşağı
yaxud da buradan yuxarı don vursa, buradan aşağıda bunun yeni pövrə atmağa yeri yoxdur. Amma buralardan bura qədər qaldırsaz, buralarda gözlər var. Yuxarısını don vursa, buradan təzədən başlayacaq pöhrə verməyə. Bəs bu qədər 1 metrəlik ağacı əhəngləmək hardan gəlir? Bu barədə bir video çəkib paylaşmışam. Bu 2-ci Dünya müharibəsi zamanı Sovet ordusu gecə kolon şəklində maşınları hərəkət etdikdə işıqları yandırmasınlar deyə və yaxud yandırmasınlar deyə Alman təyyarələri göydə onların yerini müəyyənləşdirməsinlər deyə yol kənarı ağaclar bura qədər əhənglənirdi. 1 metrə 80 sm, 60 sm əhənglənirdi və ay işığında ağ rəng bayaq dediyim kimi şanı əks etdirdiyi üçün orientir kimi yol göstərirdi. Ona görə bura qədər yox, minimum bura qədər. İndi əhəngimi hazırlamışam. Bunu bir sizinlə bərabər vurum. Bir balaca qatıdır, amma olsun. Əhəngləyək. Bundan birinci dəfədir istifadə eləyirəm. Gördüm, xoşuma gəldi, aldım. Mümkün qədər aşağılara qədər gedəcəm. Aralara, ağacın aralarını və yaxud bu kəsik yerləri ki var, oraları yaxşıca dolduracağım. Və biraz da bayaq dediyim kimi şaxələnən yerindən biraz yuxarı da qalxacam. Bunu əhəngi adətən eləyirlər günəşli havada və bir neçə gün yağış yağmayan günlərin birində. Bundan sonraki videonun hissəsində danışmayacağım, sadəcə iş görəcəm, çünki bu hissəni artıracağım. Sürətini çoxaldacağım ki, tez geçsin, çox video uzanmasın. Ya da belə eləyək, mən videonu dayandırım, çünki aradakı boşluğu artırsam da belə səssiz halda, musiqisiz sizə maraqlı olmaya bilər. Əhəngliyim, bitirdikdən sonra bir də qaydarım. Bəli dostlar, vurdum, birinci qatını vurdum, gözləyirəm qurusun. Quruduqdan sonra harası ki hesab eləsəm ki ehtiyac var, həmin hissələri bir də təzədən təkrar vuracağım. Bu müddət ərzində deməli alçanı da vurdum, arxada zeytun var, onu da vurdum və bu tərəfdə fevxa var, onu da vurdum. Bunları əhənglədim, məncə qəşəng görsənir. Yəni bir çox bundan qabaqki videolarımda yazırlar ki, biz heç Avropada görməmişik, Avropada istifadə eləmirlər. Əslində bordo ilə Avropadan çıxan bir məhsuldur. Bordo Fransada bir əyalətin adıdır. Orada əhəng vurmasalar da başqa fungisidlər vururlar. Biz isə onu eləmirik. Maksimum dərəcədə çalışırıq ki, biz dərmandan az istifadə eləyək. Hətta çox vaxt heç xəstəliklərə qarşı da dərman vurmaq istəmirik ki, bəs mən sağlam məhsul tərəvəz yetişdirmək istəyirəm. Sağlamlıq elementar şeylərdən irəli gəlir. Belə, videonu çox uzatmaq istəmirəm. Dedim, əhəng barədə dedim. Neçə dəfə vurulmalıdır, niyə vurulur, hara qədər vurulmalıdır, niyə yuxarıya qədər vurulur və hətta qısa bir əhəngin tarixçəsinə də getdim, çıxdım. Bu qədər. Burada aşağıda
sol tərəfdə, mənim sol, sizin sağ tərəfinizdə bəyən düyməsi var. Bəyəndinizsə basa bilərsiniz, bəyənmədinizsə bəyənmədim, dislike eləyə bilərsiniz. Abunə olmamısınızsa, maraqlıdırsa, izləmək istəyirsinizsə, abunə ola bilərsiniz və mütləq şəkildə şərhlərinizi yazın. Siz ildə neçə dəfə əhəngiləyirsiniz və ümumiyyətcə əhəngləyirsinizmi? Əhəngi necə hazırlayırsınız? Misal üçün, mən əhəng eləyirəmsə, içinə süd əlavə eləyirəm və siz nə əlavə eləyirsiniz? Bu barədə öz fikirlərinizi yaza bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Hövsələniz çatıb sona qədər izlədiyiniz üçün yenə də təşəkkür edirəm sizə. Növbəti videoda görüşənə qədər. Sağ olun.